Salam əleykum. Deməli, Şirvani küçəsində, yolun qırağında, 34-cü polis bölməsinə yaxın, KTV-dən yuxarı qalxanda, deməli, 3 otaqlı mənzilimizi sizə göstərirəm. Kirayə verilir. 750 manat. Deməli, ev geniş evdir, təmirli evdir, super təmirlidir, tam əşyalıdır. Belə bir evdir. Zala da geçək baxaq. Bura zalıdır. Kondisioner, hər şey var. Gördüyünüz kimi. İkinci yataq otağı. Bu kuxunasıdır. Hər bir şəraiti var. Bir sosna kimi var. Duşu var, kabina, hamısı, paltaryan, hər şey var. Bir sosu da var, şkafı da var, qəşəng istif oldu. İnterneti, hər şey var. Kimə lazım olsa bizdən əlaqə saxlasın, zəhmət olmasa.